Vətən müharibəsi zamanı hərbiyə könüllü yollanan rəhimli Natiq Bəxtiyar oğlu Tərtər rayon Hüseynli kəndində yaxınları və kənd sakinləri tərəfindən təntənəni qarşılandı. Cəsur döyüşçümüz şəhid Eşkin Cəsarət oğlunu və şəhid Talih Arif oğlunu ziyarət edib və onların qanlarının yerdə qalmadığını deyib. Gazilerimize can sağlığı arz oluyorum. Askerde olanların da hamısının balası sağ salamak bizim kimi karşısın gelsin.